Salam hər kəsə. Bu videoda sizə OTK-nın ikinci sınağını izah edəcəm. Bilirik ki, bu sınaq yeni qaydada tərtib edilmişdi. Dinləməni izah etmişdim əvvəlki videolarda var. Orda baxıb ə, izləyə bilərsiniz və dinləmənin asan yollarını da izah etmişdim. İndi isə gəlin qrammatik suallarımızı və mətnləri, izmətni izah edək. 7-ci testimizə baxırıq. 7-ci testimizdə The old man couldn't remember boşluq had happened a day before yesterday və burada təbii ki, whatdur. Ümumiyyətlə boşluqdan sonra birbaşa happened, had happened, happens gələbsə bilin ki, what olacaq. Yəni what had happened nə baş vermişdi? Bu cür tərcümə olunur. 8-ci testə baxırıq. 8-ci testdə modal feldir, təbii ki. Baxırıq ki, boşluqdan sonra to yoxdur. Ümumiyyətlə variantlara baxırıq. 2 dənə inkar görürük, 2 dənə təsdiq görürük. Bu deməkdir ki, bizim cavabımız ya 1-4-dür, ya da ki 2-3-dür. Digərlərini çıxırıq. Qalır A, E. İndi gəlin tərcüməyə baxaq. Təyyarənin sərnişinlərini, kəmərlərini taxmamaldılar. Bu təhlükə onların təhlükəsizliyi üçündür, yəni güvənliyi üçündür. Ona görə burda təsdiq olacaq, 1, 4-ü götürəcək, doğru cavab olacaq E variantı. 9-cu testimizə baxırıq. Lit to səbəb olmaq deməkdir, 1-ə gedəcək C. Break out qəfildən başlamaq deməkdir, 2-yə gedəcək A. Start suddenly. Invisible da görünməz deməkdir, 3-ə gedəcək B. That can not be seen. Deməli doğru cavabımız olacaq C, A, B, C, A, B də D variantı olacaq. Daha sonra 10-cu testə baxırıq, 10-cu testə. Ə, demək, quantifiers də və əvəzliklər də. Boşluqdan sonra word gəlib, word necə isimdir? Sayıla bilən tək isimdir. Ona görə boşsu severalı olu çıxırıq. Çünki boşdan sonra cəm isim gəlməlidir, severaldan sonra cəm isim gəlməlidir. Oldan da sonra sayıla bilən isim gəlibsə cəmlenməlidir. Qalır A və E variantı mod cümlə inkarda olduğuna görə ikinci bir inkar olmaz. Nazənə də çıxırıq, cavab olacaq A variantı. 11-ci testə baxırıq. Passive voice istəyir bizdən, yəni məçul növ istəyir. Məçul növdə neyin et? Cümlənin birinci tamamlığını tapırıq. Several master pieces cümlənin tamamlığıdır. Tamamlıq harda olacaq? Feildən sonra olacaq. Demək, cümlə "sevril masterpieces" ilə başlamalıdır. Ceni çıxdıq, masterpiece də şah əsər deməkdir, əsas əsərlər. Ceni çıxdıq və görürük ki, cümlədə has var. Yəni indiki bitmişdi. O deməkdir ki, variantlarda ya biz have verməliyik ya da has. Ona görə D-ni, A-nı, B-ni çıxdıq. Qalacaq E variantı. Masterpieces cəm olduğuna görə have işlənməlidir. Have, has-ın da məçul növündən biri olmalıdır mütləq şəkildə. Ona görə cavabımız olacaq E variantı. 12-ci testə baxırıq. Bizdən səfi istəyir, incorrect variant. 1 doğrudur, amma götürmürük. Mendən sonra cəm isim gəlir, dress də cəmdədir. Bizdən səfi istədinə görə birini götürmürük. A getdi. Daha sonra 2-ci testdə səhvdir. Ona görə götürəcəyik. F-dən sonra cəm isim gəlməlidir, subsayılmayandır. 3-cü test doğrudur, ona görə götürmürük. Ethyl-dən sonra sayılmayan isim gəlir, paltarda sayılmayandır. Üçü də çıxdıq. 4-cü test səhvdir, ona görə götürürük. Çünki only if you-dan sonra cəm simgənməli teachers olmalı idi, burada yoxdur, səhvdir. Demək cavab 2-4dur. Burada da 2 variantda 2-4 verilib. B variantı doğru olacaq. indi səhv düşüb burada. 5 zaten düzdür. Çünki match-dan sonra sarmiya simgəl experience-də sayılmayan isimdir. 13-cü testə baxırıq. 13-cü testdə bizdən düzgün sual cümləsini istəyir. Sual cümləsində nəyə diqqət edirik? A səhvdir. Do, does did-lə əsas fel yan-yana işlənməz, çıxdı. B də səhvdir. Yenə eyni qaydada Do, does did-dən əsas fel yan-bayan işlənməz. Daha sonra E variantı səhvdir. Does vermişisə s düşməli idi. D variantı səhvdir. Əgər cümlənin mübtədası sual versə, xəbər mütləq şəkildə tək olmalıdır. Yəni who knows olmalıdır. Ona görə cavab C-dir. Yəni sual sözü cümlənin mübtədasıdısə, bu zaman xəbər tək olmalıdır. C variantı doğrudur. 14-cü testə baxırıq. Participated-dan sonra təbii ki, in işlənməlidir. The philanthropists participated in fund raising. Kişəftə for işləncə fund raising for, yəni inşaat üçün pul yığmaq və construction of üçün də of işlənməcə məscidin tikintisi üçün pul yığımada iştirak etdi. Cavab olacaq in for of b variantı. 15-ci testə baxırıq. 15-ci testdə zaman uzlaşmasıdır. Ego varsa hansı zamanda da? Keçmiş zamanda. Keçmiş zamanda 2 variant var. B, A və ya bir də C variantı. E, və burada e, demək İkisi də keçmişdə olacaq. C variantı doğrudur. Deyir ki, biz bir həftə əvvəl kəndə getdik, amma yağış bütün əyləncəmizi nənədə korladı. Düzgün cavab C variantı olacaq. Daha sonra ani yox, çünki tərcüməyə uyğundur. Bilirik ki, keçmiş bitmişsə amma daha əvvəl baş verən hərəkətdir. Yəni bunlar gedib sonra əyləncəsi pozlub, əyləncə pozlub sonra getməyiblər ki. Ona görə düzgün cavab C-dir. 16-cı testə baxırıq. Mütləq xəbəri uzlaşmasıdır. N number of-u gördük. N number of-u bilirik ki, xəbəri can olur. Ona görə D-ni çıxırıq, B-ni çıxırıq, həz çıxırıq. Bilin də BC -si yoxdur. Ona görə A-nı da çıxırıq. Doğru cavab olacaq C variantı. 17-də cümlə tamamlamadır. Cümlə tamamlamada nəyə fikir verilir? Cümlə nəqli formada olmalıdır. A-da did keçibönə olmaz səhvdir. B-də həz keçibönə həm də V-nənin içə bitmiş olmaz. D variantında da yenə venlə indiki bitmiş zaman olmaz. Y-də də dit keçməni olmaz. Ona görə doğru cavabımız olacaq C variantı. Daha sonra 18-ci testə baxırıq. Şərtində nə istirir? Choose the correct form of the verb. Fəelin düzgün formasını seçin. Fəelin düzgün formasını seçin deyəndə Biz nəyə baxmalı? Boşluqdan sonra nə gəlib? From gəlib, sözönü gəlibsə, demək felin 3-cü forması olmalıdır. Yə, amma boşluqdan əvvəl sözönü gəlsəydi, onda ing verəcəydik. Burada da boşluqdan sonra sözönü gəldiyinə görə 3-cü formada verəcək. 19-cu testə baxırıq. Sifətin dərəcələri. Zənn varsa müqayisədir. Müqayisə də burada demək üç sənə görsənir. C səftdə həm mor, həm er olmaz. Daha sonra D variantı səhvdir. Veridən sonra adı dərəcə gəlməlidir. Doğru cavabımız olacaq E variantı. Aynən B-ni də çıxırıq, çünki məşla unitdən sonra müqayisə gəlməlidir. Olduysa burada müqayisə deyil. Daha sonra 20-ci testə baxırıq. Cümlə qurmaqdır. Baxaq. A də var, 4 varsa demək biz 4-dən sonra mütləq şəkildə isim verməliyik. Burada da baxaq bütün variantda 4-dən sonra nə gəlib? 2 gəlib. Demək 4 ilə 2-ni yan-yana gətirəcək. 4 2, yəni a və brain, bizim beynimizin. Xəbəri nədir bəs? Xəbərimiz nədir? Needs-dir. Demək, sonra xəbərimiz gələcək. A və brain needs. A lot of varsa, a lot of-dan sonra nə gəlməlidir? İsim gəlməlidir. Ya sayılan isim, ya da sayılmayan isim. Demək, energy gələ biləcək. A lot of energy. Hmm. 2 funksiyonda gələcək. Bu da olacaq hansı variant? Demək, ə, 4 2 5 4 2 5 1 6 3 C variantı olacaq cavabımız. 21-ci testə baxırıq, artikli seçirib 1-də boş buraxacağıq, çünki burada mos əksər mənasında gedib özündən sonra isim gəlib public science ictimai işarələr. Ona görə boş buraxacaq. İkincisə də Wales burada Welsh dilindən nə, nəzərə tutulur. Language olmadığına görə yenə boş buraxacaq. Cavab olacaq E varianta. 22-ci testə baxırıq. 22-ci testdə. Demək bizdən nəyi istəyir? Yəlli halı istəyir. Bir səhvdir. S olmalı idi. Yəni halda bilirik ki, apostrofes olur ya da s apostrof. Çıldırın kökündən dəyişəndir bu olacaq apostrofes. 2 e, doğrudur, heç bir problem yoxdur. 3də də yoxdur problem. 4 səhvdir, çünki səti də şənbə günü təkdə olur, apostrofes olmalıdır. 5-i e, də ümumiyyətlə yoxdur apostrof və yox, falan yoxdur. Ona görə doğru cavabımız olacaq 2 3. Aha, belə. İndi isə gəlin mətne baxaq. Bu otnikansınanın mətni nisbətən sizə deyim çətindir. Amma yenə də pes etmirik. Yəni belə <laughs> et, deyək də motivasiyamızı aşağı salmırıq. İnşallah ki imtahanında bundan daha rahat bir e, mətn düşəcək. Gəlin birinci sualımıza baxaq. 23-də e, The passage is mainly about. Mətn haqqındadır. Baxaq görə mətn nə haqqındadır? Mətn kimin haqqındadır? Bir insan haqqındadır. Hansı da o insanda? Hero noja. Baxın, Hero noja, Hero noja, Vincent Small Island, yəni söhbət bildik ki, Hero no da haqqındadır. Bu deməkdir ki, bu insandır. Və burada insana aid olmayan sözlər çıxır. A-nı çıxırıq. A-da insanın danışılmır. Deyir ki, can gəyətdə, yaşandıqdan sonra həyat getdi. Sonra C-ni də çıxırıq. C end of World War II, ikinci dünya müharibəsinin sonu. Bu da insana aid deyil və E-ni də çıxırıq. Deyir, Yapon bayrağı qaldı B və D variantı. Təbii ki, düzgün cavab olacaq D variantı. Söhbət Yapon əskərindən gedir. Amerikan əskərindən getmir. Yəni Hirodo Ono da Yapon əskəri olub Filippin adalarında Amerika qüvvələrində bir casus kimi işdi və amma özü isə necə olub? Yapon əskəri olub. Ona görə də doğru cavabımız 23-də D variantı olacaq. Daha sonra 24-də hansı variant doğrudur? Baxaq. The Japanese soldier forgot that uh, the war had finished. Yəni Yapon askəri unutmuş, unutdu ki, müharibənin bitməyini unutmuşdu 24-də. Xeyr, səhvdir, unutmamışdı. Sadəcə müharibə bitəndən sonra belə, yəni oraları qorumaq üçün, yəni inanmırdı ki, hələ də, yəni müharibə belə deyəsə tam bitib Ona görə də qalmışdı orada. Yəni unutmaq söhbəti deyildi. Ona görə biri çıxırıq, biri çıxdıq. İstərsən baxaq görək hansı hissədə idi. Baxa because he didn't believe that the very second had ended. Yəni unutmağına görə deyil. E, biri çıxdıq, 2-də. Hara onuca? Demə lost his samurai sword when he was in the jungle. Çingəllikdə olanda onun öz samuray qılincını e, itirmişdi. Baxaq görək samuray qılincinin adı hansı hissədə çəkilib. Baxaq, mətində çox haqqı məlumat yoxdur. Sadəcə samuray qılıncı haqqında məlumat axırıncı abzasda var. E, saluted. Burada salute salamlamaq deməkdir. Yapon bayrağını salamladı və öz samuray qılincını isə e, pora verdi. Burda verib, yəni samuray qılıcın yanında gətiribsə, deməli meşədə onu itirməyib. Deməli cavabımız nə olacaq? 3, 1 də 4, D variantı olacaq. 25-ci testə baxırıq. 25-ci testə. Who could persuade Tirunodo to believe that the war had finished? Kim Hero Hero'nu da inandırdı ki, müharibə artıq neyini bitir. Təbii ki, onun öz əvvəlki komandiri Doğru cavab B olacaq. İndi baxaq görə haqqda məlumat harda verilib. Həm ha, baxın 3-cü abzasın 1-ci cümləsində Heronode he he was finally persuaded. Persuade inandır, inandırmaq deməkdir. Took command when his former commanding officer traveled to the Philippines and released him from his military duties. Yəni burada deyir ki onun ə, ə, əvvəlki <coughs> ofiseri ə komandirə ora gələndə artıq onu inandırır ki, müharibə bitib və onu hərbi vəzifəsindən azad etdi. Ona görə cavab də cavab 25-də D variantı olacaq. Aha, 26-cı testə baxaq. Choose the correct variant according to the passage. Mətnə əsasən doğru variantı seçəcəyik, yəni cümləmizi tamamlayacağıq. Baxaq, he Hero no did not pay attention to the efforts of making him give up, give up pristə təslim olmaq deməkdir. Yəni onu təslim edəcək səylərə diqqət yetirmədi. E, nə edə rəş yetirmədi? Təbii ki, baxaq görək hansı abzasdadır. İkinci abzasda da abzasda var. Məsələn, yazır ki, "The Yang soldiers had orders not to surrender and he obeyed the command for nearly 3 decades." yəni təslim olmadı artıq. Burada onod ignored several attempts to get him to surrender. He later that he rejected search group sent to him and breached dropped by Japan. Baxın, bizim cavabımız burdadır. Attempt nə deməkdir? Bu da effort deməkdir, səy deməkdir, cəhdi deməkdir. Deny mist ignore da, yəni etiraz etmək, görməzdən gəlmək. Onun təslim olması üçün olunan cəhdlərə etiraz etdi. Daha sonra hətta o onu onun üçün göndərilən qrupları belə ə, müəyyən bir qrupları belə etiraz etdi. Bu qruplara və broşurlara etiraz etdi. Demək, düzgün cavab burada olacaq. Denay, bir, bir, deny etiraz edibsə, bir-bir deny də reject ilə sinonimidir. Bir də broşur sözü hardadadır? 1 3. Yəni burada obeying search groups yazılıb, kəşfiyyat qruplarına tabe olmaq. Əksinə, kəşfiyyat qruplarına tabe olmur. Kəşfiyyat qruplarını reject, yəni rədd edir. Ona görə 2-ni götürmürük. Doğru cavab 1, 3, C variantı olacaq. 27-ci testə baxırıq. 27-ci testdə cümləni tamamlamalıyıq. When all orders weren't taken back, he returned to his native land and baxın He returned to his native land. Qayıtması. Baharda mm -hmm. qayıdıb. Elə axırıncı sonuncu abzasda when he came back. Demək biz bunu yazmalıyıq. He was greeted as a hero. Qəhrəman kimi qarşıladı. Orada da iki dənə sözü dəyişməliyik. He was greeted-in yerinə welcome to verə bilərik. Welcomed. Hətta met də yaza bilərik. Mit, mit-in 3-cü forması metdir. As a hero-nun da yerinə, hero sözünün də yerinə as a brave man və ya o da ki, courage man yaza bilərik. Cəsarətli bir insan kimi qarşılandı. 28-i sonda yazacağıq həmişəki kimi. 29-cu testimizə yaz baxırıq. A weapon with a long metal blade and a handle, keskin ucu olduğu belə də kəskin itiliyi olan bir silahdır, Hansı, həm də dəst dəstək, belə deyək dəstəyi olan bir silah. Bu təbii ki olacaq qılınc 29-a doğru cavabımız sword olacaq. O da 3-cü abzasdadır. Baxırıq, burada var. 30-du da, da previousin yenə 3-cü abzasdan olan ə, demək sinonimi former olacaq. Əvvəl demək. Previous əvvəlki, former də əvvəlki deməkdir. İndi isə gəlin 28-ci testə baxaq. 28-ci test nə deyir? Why do you think the Japanese soldier spent almost 30 years of his life in the jungle? Deyir, niyə görə sizcə, niyə görə 30 ilini cənggəlikdə keçirdi? Niyə görə keçirdi? Yəni o bir e, vətənpərvər biri idi. Ona görə də vaxtının çoxunu cənggəlikdə keçirdi. Yəni hələ də o belə deyək də, müharibənin qutarmasına inanmırdı və istəyirdi ki bütün o nəzarəti bu əlində olsun. Yəni öz ə, belə deyək də, insanlarını qorumaq üçün. Bucbur, yaza bilərik ki I think-dən başlayırıq və yaxud is it my mind-lə, in my view-nən I think bu olacaq 28. I, I think, aha, yazarıq ki he mürəkkəb cümlədirəm. I think he spent Neçə il keçirdi? 30 ilə. 30 years. 30 years in the jungle keçirdi. Çünki nəzarıq. Çünki because he was o oh, vətənpərvər idi. Patriot. He was patriot. Nöqtə daha sonra He we can say that he longed for his homeland. He mist is Mazeland. Mazeland and He felt özünü tək hiss edirdi. He felt lonely. Aha. Amma belə deyək ki, öz vətəni üçün darıxsa da özünü tək hiss edirdi. O necə olub? Bir idi. He He However, he became və yaxud he was loyal. Loyal nə deməkdir? Vəfalı, sadiq. He was loyal. Bu cür yasaq biz ə, yaxşı bir bal əldə edəcək. Bu qədər əziz abuneytlər, kanalıma abunə olmağı unutmayın, bəyənməyi, şərh yazmağı unutmayın. Hələlik.